Gömrük orqanına dərman və siqaret olaraq bəyan edilən bağlamaya gömrük baxışı keçirilib. Yoxlama nəticəsində xarici ölkəyə göndərilən bağlamadakı plastik qutudan 115 ədəd ağ qəhvəyi rəngli, 60 ədəd ağ göy rəngli kapsullar və onların arasında gizlədilmiş 1 ədəd polietilen paketdə toz halında predmet aşırı olunub. Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertizası Mərkəzinin rəyinə görə 60 ədəd kapsulların tərkibində 3 gram tramadol, 115 ədəd kapsulların tərkibində 35 grama yaxın preqlabin, paketin içindəkinin isə metamfetamin olduğu müəyyən edilib. Faktla bağlı araşdırma aparılır.